Baş prokurorluq sosial şəbəkələrdə hərbiçilərin videosunu paylaşanlarla bağlı xəbərdarlıq edib. Cəbhənin bütün istiqamətlərində Azərbaycan ordusu uğurlu əks-hücum əməliyyatlarını davam etdirərək düşmənə sarsıdıcı zərbələr indirir. Prezident Ali Başkomandan İlham Əliyevin televiziyayla xalqa müraciətlərində və sosial şəbəkələrdəki rəsmi səhifələrində düşməndən azad edilən şəhər və kəndlərimiz, ələ keçirilən döyüş mövqeləri, hərbi texnika və silah-sursatlar barədə vətəndaşlarımıza mütəmadi məlumatlar verilir. Bununla yanaşı vətəndaşlarımız Azərbaycan ordusunun həyata keçirdiyi uğurlu hərbi əməliyyatlar və ön xəttdəki yerdəyişmələr barədə Müdafiə Nazirliyi tərəfindən gün ərzində mütəmadi olaraq rəsmi qaydada məlumatlandırılır. Lakin bəzi sosial şəbəkə istifadəçiləri və kütləvi informasiya vasitələrinin nümayəndələri tərəfindən Azərbaycan ordusunun bir sıra yaşayış məntəqələrini işğaldan azad etməsinə və digər əməliyyatlarına dair video, foto və informasiyaların yayılması, eləcə də döyüş əməliyyatlarının aparıldığı istiqamətlərlə bağlı müxtəlif şəxsi fikirlərin paylaşaraq hadisələri qabaqlamağa çalışma cəhətləri müşahidə olunur. Bu tipli hərəkətlər düşmənin informasiya əldə etməsinə şərait yaratmaqla yanaşı hərbiçilərimizin həyatını təhlükədə qoyur. Baş prokurorluq ölkəmizdə olan müharibə vəziyyətini nəzərə alaraq sosial şəbəkə istifadəçiləri və kütləvi informasiya vasitələrinin nümayəndələrini bu tipli hərəkətlərə yol verməməyə çağırır. Prokurorluq vətəndaşları nəzərdə çatdırır ki, bu kimi hərəkətlər qanunvericiliklə nəzərdə tutulan məsuliyyətə səbəb olur.